Çox maraqlıdır. Muxtar şahı meydanda görürəm. Taxtdan əl çəkib meydana çıxacağını güman etmirdim. Mübarizəni pəhləvanlar kimi aparmaq istəyirsən. Bir xəncər səndə, bir xəncər məndə. İndiki Hüseynin adından istifadə edib taxtaca yiyələnmisən. Yaxşı olar ki, Hüseynin Aşurada nələr çəkdiyini də biləsən. Ən azından mənim Hüseyn etdiklərimi eşit. Sonra ya sən məni öldür, ya da mən səni. Hüseynin dəstəsi susuzluğa dözməyəndə 6 aylıq körpəsini götürüb meydana çıxdı, onu yuxarı qaldırıb qışqırdı. Üçüncü oxu. Bilirsən nə vaxt vurdum? Hüseyn əlini alnının tərini silmək üçün yuxarı qaldıranda üçüncü oxu vurdum. Üçüncü oxu onun reynə vurdu. Kəs səsini məlun.